Kanal 10 üçün WhatsApp nömrəsinə Nərmanov rayonu Mirəli Qaşqay, Möhsün Sənani və Ceyhun Hacıbəyli küçələrinin kəsişməsində yaşayan 63-65 saylı həyətin sakinləri müraciət ediblər. Onlar bildiriblər ki, Evrostroy tikinti şirkəti burada yaşayan əhaliyə cəhənnəm əzabı yaşadır. Həyətlərində baş verənlər Suriyə savaşını xatırladır. Kanal 13-ün müxbiri Alış Abdullayev sözü gedən ünvanda olub, şikayətçi sakinlərlə görüşüb, söhbət edib. Məlum olub ki, Evrostroy şirkəti burada yaşayan 56 ailə ilə müqavilə imzalamaq istəsə də, 48 ailə razı olsa da 8 ailə etiraz edib. Bildirilir ki, yeni yaşayış binasının tikilməsi ilə bağlı sakinlərin yaşadıqları evlər sökülür, əvəzində onlara bir otaqlı kirayə ev üçün ayda 300 manat, iki otaqlı kirayə ev üçün isə ayda 400 manat pul verilir. Hələ təməli belə qoyulmamış bina nə vaxt hazır olsa, sakinlər burada ev ilə təmin olunacaq. 10 illərdir ki, bu ünvanda yaşayan ailələr etiraz edərək bildiriblər ki, kirayə çıxmaq istəmirlər. Ya öz evlərində qalacaqlar, ya da evlə təmin olunacaqlar. Onların qara günləri də bundan sonra başlayıb. İddia edirlər ki, gecə-gündüz söküntü işləri gedir, kanalizasiya açıb buraxılır, qazı açıq saxlayırlar, suyu kəsirlər ki, özümüz burdan qaçıb gedək. Şəhərdə uşaqlar var, gecə traktor səsinə yata bilmirlər. Gündüz traktoru saxlayırlar, işlətmirlər. Gecə olan kimi gəlirlər, bizə təzyiq edirlər. Sağırlar traktor bu həyətə. Səhərə qədər boş-boşuna traktor səs edir, daran gedir ki, biz öz-özümüzə buradan qaçaq gedək. Xahiş edən bunu çatdırın, qoy bütün respublika bilsin ki, bizə təzminat ödənilsin, bizi evdən təmin olunsun, bizim hüquqlarımız qorunsun, bizim hüquqlarımızı heç kim qorunmur. Bir parça kağıza biz alalım. Bir parça kağıza müqavilə, qol çəkdir, bütün mülkü ver, çıx get. Nə vaxt ev dişilər, ev hazır ola, gəlib yaşayasınız. Qardaş, mənim nağdı evdən təmin edin, 7 baş ailəyik. Hansı qurum var müraciət edəmiş buna görə? Qurum gəldi, dünən spes gəldi. Bunlardan intervyu aldı, biz yaxınlaşan kimi qaçdı getdi. Bizim sözümüzü eşitmədi. Qurumlar da ki, gətirilən Nərmanov icra hakimiyyətinin sənədini heç bizə görsətmirlər. Bu sahədə yaşayırdı 6-7 ailə. Qalmışıq 3 ailə ortada. Bizi də ucu təzik edirlər, 4 ailə. 6 ailə də qonşu həyətdə qalıb. Deyək, fatimlər də budur, xahiş edəm, gəlin. Qocası var. Cavanı var, uşağı var, səsküyə yatanmırlar. Gəlin, deyirlər, bura Suriyadır. Deyir, yox, bura Azərbaycandır, Bakının ortası. Kirir, bax, bu mənim yaşayış evi, bu da onun böyrü. Belə şey olar, belə tikintiyə belə icra verirlər. Yaşayış yerinin yanında tikinti söhbəti gedə bilər. Qardaş, şikayətim bundan bağlıdır. Bax, gəlirlər, psixoloji bizə təsir edirlər. Fikir verin, biz burada yaşayırıq, yanımızda söküntü işlər gedir. Yəqin ki, neçə yerdə çəkdiniz bunu. Belə ola bilməz. Mümkün olan şey deyil. Nə qədər adama psixoloji təsir edirlər? Fikir verin. Bax, bura sökürlər ki, biz yəni qorxaq qaçaq gedək. Bu mümkün olan şey deyil. Dövlətin qanunu var. Bunun prezidentin bundan xəbəri yoxdur. Prezidentin xəbəri olsa yəqin tədbir görə bu şirkət haqqında. Bu şirkət davamısı, verdim sənə sənədi ki, nə işlə məşğuldur. Baxın, çəkin hər şeyi, özümüz gözünə görəsi. Dünə spes gəlmişdi, dedim sənə. Spes qoydu, qaçdı. Gəlmədi, zamanı dinləyən yoxdur, ancaq onları gəldi. Belə şey olar. Dünə nə şirkət yəsi özü götürmüşdü spesdən. Gəlmişdi, gördüm çəkiliş gedir. Biz də gözləyirdik, cəmaat hamımız qapıda gözləyirdik. Çağırdıq ki, gəlsinlər, çəksinlər. Bizi gördülər, qaçdılar. Nəyə görə? Əgər biz heç vaxt hökumətə qarşı çıxmırıq. Cəmaatı hökumətə qarşı qoyurlar bunlar bu şirkətlər, yalançı şirkətlər. Özünüz də gördünüz müqaviləni. Biz o müqaviləyə necə evimizi? Mənim evimdə 10 dənə uşaq yaşayır. O xəstə uşağım var evimdə. Mən evimi 4 divarıma ümid eləyirəm. Necə qoyum gedim, qalım 2 il kirayələrdə? Nə qədərdir bu vəziyyət? Uje bir ay olar da. Bir ay yaxındır. Çıxmalısınız məcburi, imza atıb çıxmalısınız kiriyə. Mən də deyirəm ki, bax bu ətrafda nə qədər boş evlər var da, mən hökumətə qarşı çıxmıram ki, hökumətin qərarıdır, hamımız razıyıq oyuna. Cəmaat sakinləri yerləşdirsinlər, evimi versin. Bax, iki ev buradadır, bir otaqda orada qızımındır. Nəyim var, onu mənə bax, boş evlərdir ətrafda. Bütün hər tərəf bomboş evlərdir. Bizi yerləşdirsin, qardaş. Mən uşağımı yığım, xəstə uşağım var. Mən kiriyələrdə qala bilmərəm. Eşitmir, danışmır. İki xəstə uşağım var evdə. Mən gedim necə qalım kiriyələrdə? Heç cürə mümkün deyil. Evimi versin, mən başqa şey tələb eləmirəm. Mənim şikayətim ondan ibarətdir ki, biz bu söküntünün ya tikintinin əleyhinə deyilik. Sadəcə burada
o verdikləri bizi sizə verdiyimiz o müqavilədə müqavilə düzgün tərtib olunmuyor. Çünki ona görə ki orada yazılı force major da bu müqavilə pozulur. Biz niyə görə adi bir kağıza hansı ki Nərimanov rayonunun özünün 156 nəfər siz özünüz çəkiliş aparmısınız, bilirsiniz o bir söhbət ki o kollar evində eləcə milləti nə qədər alladıblar. 156 nəfər bu dəqiqə Milli Məclisin qabağında piket keçirdilərsə, biz də o kökə düşmək istəmirik. Sadəcə bizim şikayətimiz budur ki, nə bunlardan nə milyon istəyirik, nə pul istəyirik, heç bir şey. Sadəcə burada evlər var. Bu evlərdən, burada demir ki, mənə ev tikib verəcək, mən kvartran keçmək istəmirəm. Sadəcə mənim evimi alsın buradan, nə qədər palojunu versin mənə, təmirimə eləsin, qutardım, mən sun gedim, mən başqa şey istəmirəm. Demirəm ona mənə milyon ver, ya bir gic-giz deyələ bir axmaq-axmaq fikirlər demirəm mən nəsə. Burada verməlidir o evi, həmin onun yanındakı ev tikilib burada. Hazır evimi alsın, versin mənə, mən başqa şey istəmirəm. Kanal 13-ün müxbiri özünə Evrostroy tikinti şirkətinin tikintiyə nəzarət şöbəsinin rəhbəri kimi təqdim edən Samir Şirəliyevlə də həm söhbət olub. Evrostroy SS MMC şirkətinin işçisiyə tikintiyə nəzarət. Familiyam Şirəliyev, adım Samir. Biz hal-hazırda Bakı şəhər Nərimanov rayonunda apardığımız tikinti Nazirlər Kabinetinin 25 fevral 2016-cı il tarixli 86 nömrəli qərarına əsasən. Kimin şikayəti var bilmirik, ancaq biz burada hal-hazırda burada yaşayan əhalinin yaşamağın daha yaxşı yaşaması üçün şərait yaradırıq. Və sakinlər bildirirlər ki, bizə ev vermirlər yaşamaq üçün, ya kirayə pulu? Əksinə olaraq mən bircə onu bildirə bilərəm ki, hal-hazırda biz onlara dəfələrlə çağırıb göstərmişik, bütün qərarı göstərmişik və hal-hazırda tikdiyimiz, tikəcəyimiz, mən göstərə bilərəm, xahiş edirəm bunu işıqlandırın. Bununla biz demək istəyirik ki, onların kvadratına uyğun olaraq əlavə 20-30% əlavə kvadrat veririk və təmirli olaraq, tam təmirli mənzillə biz onları təmin edirik. Başqa onların nə istəyi var, biz onu bilmirik. Bircə onu bilirik ki, onlar daha artıq, birdən-birə 200% daha çox kvadrat istəyirlər. Bu da bizim imkanımız daxilində deyil. Ona görə də biz onu heç vaxt, yəni bu mümkün olan şeydir. Mövcud olan şeyi biz onlara göstərmişik. Ancaq hal-hazırda nə şikayət edirik, mən xahiş edirəm. Bütün başqa kanallardan da bizi, digər televiziya kanallarından gəlib işıqlandırıblar. Bu hamıya məlumdur ki, bu pilot layihədir. Cəmaatın güzəranının yaxşılaşdırması üçün birbaşa nəzərdə tutulub. Burada 56 ailə qalıb, indi 8-i qalıb, 48-i köçürülüb də yəni ki. Həmin sizin deməyinizi mən nəzərə alaraq demək istəyirəm. Bir ağılla düşünək də, hər şeyi qoyaq qıraq, ağılla düşünək. 46 ailə razılaşıb köçürsə, bu 8 ailə yalnız buna maneçilik törədir. Əksinə siz bunu elə işıqlandırmalısınız ki, bu cəmaat bilsin ki, biz burada birbaşa qanunsuz bir iş görürük. Qanuna uyğun hərəkət edirik. Birbaşa onların tikinti vaxtında, təmir vaxtı ərzində nə qədər onlar kənarda yaşayacaqdırsa, bir otaqlı mənzil üçün 300 manat Bakı şəhərində yaşamağın kirayə haqqı ödənilir. İki otaqlı mənzil üçün 400 manat, 500, 600 manata qədər biz onlara kirayə haqqı ödəyirik. Bundan artıq nə deyə bilərik ki, neynəmək olar daha artıq? Çəkiliş vaxtı tərəflər arasında insident yaşanıb. Yox, sən görəm deyəsən firmanın. Sən də öldürdün siz. Sana sən deyirəm mən, hayır. Sən qələt deyəsən, sən deyirsən. Qələt deyəsən. Ağzını çırara bax. O yoxdur. Ayşi. Qarşığına bax. Sən yaxşı danışmırsan. Sən qələt deyirsən. Yaşlı kişisən, qələt deyirsən. Onu da var. Mən öyle mi deyirsən? Lotsan. Lotu de. Lotu de. Ağız sırrı. Qələt deyirsən. Ağız sırrı. Qələt deyirsən. Ağız sırrı. Ağız sırrı. Danışmasan ki. Şimdi gələrəm ha sənə. Ki gözünlə düz bax. Sən nə sizlə? Ki gözünlə bax ha. Düz baxan bu. Tamam gələrəm ha sənə. Bunu da yaxdı.
Minnet yok. Sen de araylaş ya. Emelim. Hörmətlə getmək daha yaxşı olar. Bu boyda iş, bu boyda iş görülübsə, məlumdur ki siz çıxasınız da. Bu gecə tez var. Çıxmayacağam. Baxacaq kim kimin ağzındadır. İnşallah biz burada bağlayarıq işimizi. Bağlayın da bağlayın. Allah xeyir. Bağlayın da bağlayın. Allah xeyir. 8 metr bağlayın işini. Görsən bax. Mən təhlükəsini təmin. 10 illərdir ki, burada yaşayan sakinlərin narahatlığı başa düşüləndi. Təbii ki, heç kim öz evini qoyub kirayə yaşamaq istəməz. Yəqin ki, belə soyuq, şaxtalı havada hər an evlərinin sökülüb başına uçacağı qorxusu ilə yaşayan ailələrin səsi eşidiləcək.